Hazır isə deyərli özümün dostum bilən gəpləşkəndi ötəmən dərslərini lügət yadlarının gəsələ Allah'a da özərim cəzaları var. Kəm müddətdə ait çalışımız mümkün biz bilən. Şu bala ki, yəngi səfər sizin dərsinizə dərs deyəlib gələmi yoxmu? Əldindən ait bəriş mümkün. Salam, mənim ismim Zuleyha. Mən datada intermediate və prealis qruplarını oxudamam. Öz fəaliyyətimi 2019-cu ildən başlaganman və mən Samarkand Davlat Chet tillar institutida ingilis tili yönəlişini bitirganman. Doğrusunu aytsam, birinci gündə dərs halatda həyəcan, qorxu, dım güclü bolğan. Hazır isə deyərli özümü dostum bilən gəpləşkəndə ötəmən dərslərini. Deyərli həyəcanım yox. Oxucu bilən tez dil tapışıb getəmən və mənim dərslərimdə oxucu və oxutucu ortasında deyərli to'siq yo'q. Ular bemalol savol berib biladi. Men ham bemalol o'z takliflarimni yuritib bilaman. Agarda aytaman, har dars oxirida shunaqa odatim bor. Agar kamchilik bo'lsa aytinglar va takliflaringiz bo'lsa aytinglar. Dars o'tishim nechig, yaqtimi yo'qmi yoki tushundingizlarmi yo'qmi deb har birini alohida so'rasha, har biri bilan alohida ishlasha harakat etaman. Eng qiyinidan narsa hozir menimcha bu zamonning muammosi bo'lsa kerak. Ko'p telefon va ijtimoiy hayot bilan dim bog'liq bo'lib qolgan va shu sababli ba'zan o'quvchilar biroz dangasa lug'at yodlab mingasalar, alohida o'zlarini jazolari bor va o'sha jazoni o'tidilar va qo'shimcha lug'at yodlab keladilar. Ko'pincha menga o'quv markazida dars berish juda ham yoqadi, chunki bunda odam o'z ustida ishlaydi. Kam muddatda ayt solishingiz mumkin biz bilan 3 oyda, 6 oyda degan narsalari men juda ham qarshiman, chunki til har doim o'zgarib turadigan narsa va uni agar har kun o'rganmasa, o'rgangan narsani har kun takrorlab bormasa, bu narsa odamning yodida qolmaydi. Bo'lishi mumkin balkim. Da gelip hem oham buluş mümkün bazı 6 ay 3 ay içinde. Lekin tilni özünü örgənəcək mənimcə 1-1 yarım il vaxt gedər deyə oylayıram. Şu til, şu IELTS mənə şu nəsə erişmək üçün gərək deyə məqsədini qoymayım. Bəlkə mən inanc tilni örgənsəm, Xuda xaqlasa gələcəkdə long term maqsadlarım boladı deyən maqsad bilən örgənişləri gərək deyə oylayıram. Hər qrup özgərgənində mən hər bir oxucunu özünü halətinə, xarakterinə, özünü tutuşuna cüda kətdə etibar bərəmən və məndə şəkillənib barətkən nərsə adam, məsələn, bir qarağanından bir iki dərs içində bunu toluq niçik xarakterləri bar, niçik adətləri bar. Şu bala ki, yəngi səfər sizin dərsinizə dərs deyəlib gələmi yoxmu? Əldindən aytıb bəriş mümkün. İnaşı nərsə cüda xəm qızıq. Çünki bunu ilqap alış qiynəməz etibarlı buğan oxucu üçün.